Gedin oranı çəkin qardaş. Bütün bizə basdınız. Bax. Onlar da hamısı basdınız. Mən günahım yoxdur deyə çəkirlər. Mən niyə çəkirlər? Mən çəkinə sən gəlmisən. Ve onlardı bak. Gel gel valideyn komitesi bak pul yok. Müəlliməni bəxmən vurmuşam səni. Gel gel gel. Baş gəlmişin hüquqlarımızı tələb eləmə. Hüquqlarımızı bax beləsindən rüşvətxor müəllimlər tərəfindən. Uşaqlar 2-3 dənə valideyn öyrədiblər. Uşaqları bax beləsindən ala salırlar. Beləsində tərbiyəsizlik olmaz. Bəsdirin. Bax o müəllimə rüşvətxorun yekəsidir. Mənim anam toyuq satıbsa məni saxlayıb yetimçiliyinə. Amma sən rüşvət ala.